Qaxda vətəndaşa məxsus mal tövləsi və içərisində olan 250 ot bağlaması yanıb. Yanğın hadisəsi axşam saatlarında Qax şəhəri Vidadi küçəsi döngə 1-də yaşayan Nuraşvili Lyubaya məxsus mal damında baş verib. Yanğın zamanı damın çardaq hissəsi tamamilə yanıb. Hadisə zamanı tövlədə olan heyvanlar çıxarılsa da, damın çardaq hissəsində olan 250 ədəd ot bağlaması yanaraq kül olub. Yanğın baş verən əraziyə Fövqəladə Hallar Nazirliyinin Qax dövlət yanğında mühafizə hissəsinin 2 texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürənlərin səy nəticəsində alovların tövləyə bitişik evə və digər tikirlərə keçməsinin qarşısı alınıb. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Qax.